Fevralın 24-də işğalçı Rus ordusunun Dnepropetrovsk vilayətinin Çaplino qəsəbəsində dəmir yoluna indirdiyi raket zərbəsi nəticəsində 25 nəfər, o cümlədən 2 uşaq həyatını itirib. Ölənlərdən 3-ü dəmir yolu işçiləridir. Məlumatı Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Kiril Timoshenko yayıb. Ərazidə axtarış xilas etmə tədbirləri başa çatıb. Hadisə nəticəsində 31 nəfər yaralanıb. Onlardan ikisi isə uşaqdır.